Koronavirus bəlası davam edir. Bu virus səbəbi ilə 2 məşhur smartfon istehsalçısı Mobil Dünya Konqresinə qatılmayacağını açıqlayıb. Onları başa düşmək olar, çünki bu virus səbəbi ilə elə biz də 2 ildir ardıcıl qatıldığımız MWC-yə bu il gedə bilmirik. Virusa görə planları alt üst olan bir şirkət daha var, söhbət Xiaomi-dən gedir. Şirkət virus səbəbi ilə flagman cihazı Mi 10-u internet üzərindən təqdim edə bilər. Mark Zuckerberg isə dirəşib ki, WhatsApp-dan pul qazansın. Bəs bu mövzuda onun planları nədir? Həftə ərzində baş verən və yadda qalan hadisələrə Azercell-in təqdimatında nəzər salaq. Koronavirusun yayılması öz növbəsində bu ay sonunda Barcelona'da keçiriləcək MWC 2020 sərgisinə mənfi təsir göstərə bilər. LG və ZTE şirkətləri həmin sərgidə öz yeni məhsullarını sərgiləməkdən imtina ediblər. Gözləntilərə əsasən ZTE şirkəti MWC 2020 çərçivəsində öz yeni flagman smartfon modeli olacağı Axon 10S Pro təqdim edəcəkdir. Bundan əlavə olaraq şirkət özünün 5G şəbəkəsi infrastrukturunu da sərgiləyəcəkdir. LG şirkətinin təmsilçiləri isə bildiriblər ki, onlar öz əməkdaşlarının səhhətlərindən narahat olduqları üçün MWC 2020-də iştirakdan imtina ediblər. Elə biz də tədbirə çoxlu Çinli əməkdaş gəldiyini nəzərə alıb qorxumuzdan həmin tədbirə bu il qatıla bilməyəcəyik. Xiaomi şirkətinin son flagman modeli Mi 10-un Samsung Galaxy S20 təqdimatından daha əvvəl təqdim olunması onsuz da bilinən bir məlumat idi. 11 fevralda Samsung-un Unpacked konferansından daha əvvəl təqdimatın olması planlanırdı. Lakin həm Black Shark CEO-sunun dedikləri, həm də internetə sızdırılan məlumatlara əsasən Çin təqdimat üçün uyğun vəziyyətdə deyil. Bunun əsas səbəbi sözsüz ki, koronavirus təhlükəsidir. Bu halda təqdimat internet üzərindən keçirilərək istifadəçilərə təqdim oluna bilər. 2014-cü ildə Facebook tərəfindən alınan WhatsApp o gündən bəri pulsuz bir şəkildə xidmət edir. Lakin Facebook görünən odur ki, WhatsApp-dan da pul qazanmaqda qərarlıdır. Facebook CEO-su Mark Zuckerberg bu haqda açıqlamalar verib. Şirkət hal-hazırda WhatsApp üçün yeni bir gəlir modeli üzərində çalışır. Mark Zuckerberg tərəfindən açıqlanan məlumatlara görə şirkət əsasən WhatsApp Pay və WhatsApp alış-veriş funksiyalarına fokuslanacaq. WhatsApp Pay ilə pul göndərmək, şəkil göndərmək qədər asan olacaq. Hal-hazırda Hindistanda aktiv istifadə edilir. Digər tərəfdən WhatsApp alış-veriş funksiyası da təkmilləşdirilir. Bu funksiya ilə istifadəçilər profillərdə olan məhsul kateqoriyalarından WhatsApp Pay ilə istənilən məhsulu ala biləcəklər. Bu iki funksiyanın nə vaxt qlobal istifadəyə veriləcəyi isə bəlli deyil. MWC-yə gedə bilməsək də ən son xəbərləri sizə saytımız və kanalımızdan çatdıracağıq. Elə isə kanala abunə olmağı və Instagramda bizi izləməyi unutmayın.